Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, sizləri Bərdə rayonundan Elşən Mustafayevdir salamlayır. Sizlərə bu müqəddəs ayda, bu əziz gündə bir olan Allahdan uzun ömür, can sağlığı arz edirəm. Allahdan arzum budur ki, Allah Azərbaycanımızı qorusun. Allah Azərbaycanımızın mərd insanlarını, xeyirxah insanlarını daimi başını uca etsin. Onların sayəsində 4 ilə yaxındır ki, minlərlə ailələrə yardımlar edirik. Biz də bu yardımların səbəbinə həm dolanırıq, həm də sabah qazanırıq. Qoy uca Allah bu sababı hər birimizin əməl dəftərinə yazsın. Dəyər dostlar, əziz qardaşlar, bugünə olan birinci videomuzun çəkilişinə gedirəm. Axşamdan məni bir fikir öldürüb. Mən bugün izləyicilərimizə hansı videodan danışım? Bugün nə qədər gözəl çəkilişlərimiz var? Nə qədər xeyirxah insanlarımızın şad gözəl işlərini mən sizlərə çatdıracam, amma səbirim çatmır. Həqiqətən ürəyim partlayır ki, ay Allah, mən bunları necə eləyim ki, izləyicilərimiz də mən qədər şad olsun, mən qədər sevinsin. Dəyər dostlar, hər birinizdən bir dənə xahiş edirəm. Sizə canım qurban olsun. Videomuzu bəyənin, videomuzu iri hərflərlə videomuzda rəy yazın ki, qoy kanalımız öndə olsun. Sizlərin kanalımıza etdiyiniz texniki dəstək, yəni texniki dəstək odur ki, videolarımızı bəyənib, videolarımızı paylaşıb, rəyləri iri hərflərlə yazmağımızın nəticəsində kanalımızda artıq baxış sayı öz sözünü deyir. Artıq 10 minin üzərindədir ki, çəkilişlərimiz stabil olaraq 10 min ətrafındadır. Yəni, son bir həftə, 10 gün ərzində, bir ay ərzində çəkilən videolarımıza nəzər yetirəndə baxırsan ki, 13 min, hətta 14 minə yaxın və ortalama 8-9 min arası baxışdır. Bu da qeyd etdiyimiz bir ay bundan qabaq sizlərə müraciət edib, sizlərdən xahiş etdik ki, videolarımızı bəyənin, paylaşın, iri yazılarla rəylərinizi yazın ki, qoy kanalımızı YouTube önə çıxarsın. Düzdür, baxış sayımız artır, amma bu YouTube tərəfindən gəlirimizə heç bir təsir göstərmir, cüzi təsir göstərir, yəni maksimum 10-20 dollar göstərə bilər. Amma əsas odur ki, kanalımıza yeni insanlar gəlir. Kanalımız spamdan, şərəfsizlərin, qanı xarabların spamından xilas olur. Bizim kanalımıza kim mərdəmazarlıq edirsə, onun qanı erməni qanıdır. O şərəfsizdir, o namussuz bir qeyrətdir. Çünki bizim kanalda yalnız və yalnız ehtiyac içində olan insanlara yardımlar olunur. Ona görə də xahiş edirəm ki, bu şərəfsiz insanların bax, bu hücumundan kanalımızı xilas etmək üçün siz öz qeyrətli əməllərinizi, öz mərhəmətli əməllərinizi geri çəkməyin. Hal-hazırda Tərtər rayonunun Azad Qaraqoyunlu kəndinə gedirəm. O kənddə bugün, bax, indi İki ailənin sevindirəcəm, iki ailənin ürəyini, könlünü açacam. İki ailə Tərtər rayonunun Azad Qaraqoyunlu kəndində sevindirəcəm və 60 min izləyicimizi isə ekran arxasında sevindirəcəm. Dəyər dostlar, Ruslan bir maşında, Elşən bir maşında. Hər ikimiz xalqımızın, hər ikimiz ehtiyacı olan insanların xidmətindəyik. Bəzən dostlarımız qınayırlar, bəzən dostlarımız iraq bildirir ki, Ruslanın təhsili ilə məşğulu, qoy oxusun. Qurban olum Allaha, oxuyana da Allah ruzi çörək verir, oxuyan da oxuyur ki, savadlı olsun, işləsin, çörək qazansın. Qurban olum, Allah da bizə bu yolla çörək verir, bu yolla ruzi bərəkət verir. Yəqin Ruslan da bunu, bax, bu adəti, bu ənənəni davam etdirmək istəyir. Deymirəm xətirinə, onsuz da
1 il 4 ay qalıbdır, gedib vətənimizin keşiyində xidmət aparacaq. Ondan sonra bilər ki, artıq konkret hansısa bir iş qurma lazımdır. Amma mən şəxsən bu işi kaşki Ruslan indən belə 50 il, 100 il davam etdirər. Bundan gözəl iş mənim aləmimdə yoxdur. Gecə yatanda ki, rahat yatırsan, bir iki zəng edib deyəndə ki, çörəyim yoxdur, ona aparıb çörək verə bilirsənsə, mən özümdə deyirəm, heç kim inciməsin, mən bunu özümdə bir professor, bir alim, bir akademik bilirəm. Bu mənim şəxsi fikrimdir, heç kim mənim bu fikrimdən xahiş edirəm, pis yola yozmasın. Dəyər dostlar, indi bax danışıram, bilmirəm ki, hansı şad xəbərləri çatdırım, həm istəyirəm, sürpriz eləyim, həm də ki, görürəm, yox, məndən sürpriz eləyən olmaz. Amma gəlin, son bir gün ərzində hesabımıza göndərilən maddi yardımlara nəzər yetirək, görün, bir gün ərzində dəyərli qardaşlarımız, bacılarımız nə qədər yardımlar edibdir ehtiyacı olan yardım insanlara. Xüsusən də dünənki çəkilişimizdə ki, Asif balanı çəkdik, o bala üçün 1000 manata yaxın yardım gəlibdi. Gəlin elə Elşən Mustafayevin dilindən işləyən bunları. Bir rubur Gürcistanın Axtəhrə kəndindən Mahirə bacı yolladı ki, təsərrüfatçılara əsər hal olması üçün. 2000 rubur Şəmkir rayonunun Qaraçəmir kəndindən Gülbəniz ana göndərdi 2 ailəyə ərzaq paketi alınması üçün. 3000 rubul Yerəl qardaş yolladı 3 ailəyə ərzaq paketi alınması üçün təsərrüfatçı ailələrə. 1000 rubul Varonijdən Ağzıbədir Vaqif qardaş yolladı şəhid anası üçün ət alınması üçün. 3000 rubul Elvira bacımızın adından göndərildi. 1000 rubul Türkan üçün, 1000 rubul rəsmi xala üçün, 1000 rubul Firuzə xanım üçün ət alınması üçün. 25.500 rubul Qubalı qardaş yolladı. 10 ailəyə, hər ailəyə 50 manat dəyərində ərzaq, ət, kartof, 2000 rubul benzin pulu, 3500 rubul da Leylə xalaca bir aylıq çörək pulu. 1500 rubul Şəmkir rayonunun Qaraçəmir kəndindən Gülbəniz bacı yolladı. Rəhmətli Amirin övladları üçün velosiped pulu. 540 manat Hacıqabı rayonunun Talış kəndindən qardaş yolladı. 500 manat 10 ailəyə 50 manatdan yardım. 40 manat isə yol pulu göndərir. 60 manat Məştəqandan bir xeyriyyətçi anamız göndərdi. 10 manat benzin pulu, 50 manat da bir ehtiyacı olan ailəyə. 600 manat Gəncəli qarı qardaş yolladı. 50 manat benzin pulu, yerdə qalanına Firuziyə soyduzu və Çinə ərzaq. 3000 rubul Omski şəhərindən Qazaq sakini Elşən qardaş yolladı. Təsərrüfatçılara ərzaq məhsul alınması üçün. 6000 rubul Hacıqabılı Rafar qardaş yolladı. 1000 rubul benzin pulu, 5000 rubul Asif balamızın ailəsinə. 2000 rubul Tovuz sakini Ramin Royal qardaş yolladı Asif bala üçün. 1500 rubul Kemerov şəhərindən Aksu sakini Məhəmməd balanın adından göndərildi Asif balamıza. 2000 rubul Ucardan bir Allah bəndəsi yolladı Axşam bala üçün. Asif bala üçün, Asif. 3500 rubul Şəmkir rayonunun Sənlivər kəndindən qardaş yolladı. Asif balanın ailəsinə prazot və paltar alınmaq istəyir. 500 rubul Moskvadan. Bu 3500 rubul biraz xırıltılı çıxır, dəyərli izləyicilər. Bunu WhatsApp atanda qulağımda naşitlik olubdu. 3500 rubul Şəmkir rayonunun Qaraçəmir kəndindən, Sənlivər kəndindən qardaş yollubdu ki, Asif qardaşın ailəsinə paltar həm də ərzaq alınması üçün. 500 rubul Moskvadan masallı balası yolladı Asif balanın ailəsinə. 1000 rubul Ulyanskidən Tərəkəmə Bəhruz qardaş yolladı Asif balanın ailəsinə. 2000 rubul Ufa şəhərindən Cəllabatlı Sənan qardaş yolladı Asif balanın ailəsinə.
500 rubl tərtəri həkim qardaş yolladı. Hasif qardaş, Hasif alanın ailəsinə. 3000 rubl mətanət bacı göndərdi. 1500 rubl Aygün bacının ailəsinə, 1500 rubl Asif aladı. 1000 rubl Yeraz qardaş yolladı. Asif balanın ailəsinə. 3000 rubl Ordubadlı dadaş 3 yolladı. Asif balanın ailəsinə. 1000 rubl San Petersburq şəhərindən Şəmkirli qardaş yolladı. Asif balanın ailəsinə. 1000 rubl Süleyman abi yolladı. Asif balanın ailəsinə. 2000 rubl Qarabağlı Asif yolladı. Asif balana əyənbaş alınması üçün. 2000 rubl Sənibar bacı yolladı cəsarətin artsanız üçün. 10 manat Beləsuvar rayon İsmətli kəndindən İlkin qardaş yolladı. 5 manat Kənan bala üçün, 5 manat Asif bala üçün. 1000 rubl Ağcabədi rayonunun Biləqanlı kəndindən bir bacı yolladı Asif balanın ailəsinə. 100 manat pilot qardaş yolladı Asif bala üçün. 1000 rubl Naxçıvanlı qardaş yolladı Asif balanın ailəsi üçün. 3000 rubl Tambov şəhərindən Daşkəsən rayonunun Molla Həsənli kəndindən Məmmədov Ramil qardaş yolladı. 2000 rubl Asif balanın ailəsinə, 1000 rubl Kənan balanın ailəsinə. Bəli, dəyərli izləyicilər, ən son göndərilən yardımlar bunlardan ibarətdir. Ola bilsin kimisə gecə canlıda yardım edibdir. WhatsApp-a yazmamışam. Çünki canlı yayımda göndərilən yardım birbaşa kitaba yazılıbdır. İnşallah o yardımı şəxsə tədqim ki edəndə onda səslənəcəkdir. Dəyərli dostlar, əziz qardaşlar, da bundan artıq, bundan gözəl, bundan sevindirici nə çəkim, nə deyim bilmirəm. Sizlərdən xahiş edirəm, bu videoda hamımızın əziyyətimiz olacaq. Hamımızın əziyyətimizi dəyərləndirmək üçün videomuzu bəyənin, paylaşın. Biz hal-hazırda Firuzə xanımın ailəsinin həyətinə daxil olduq, qeyd etdiyimiz kimi. Kirvə Zaur qardaşımız, Gəncə sakini Kirvə Zaur, qurban olun o Zaura, onun Allah balalarını gözünə çıraq eləsin. Bu ailəni xoşbəxt bir günə çıxartdı. Mənim üçün xoşbəxtlidir. Əgər 1 kiloqram əti saxlayıb onu 2 gün istifadə edə bilmirsənsə, əgər yayın günündə 40 dərəcə istidə bir istəkən sərin su tapıb içə bilmirsənsə, bu bədbəxtlikdir. Əgər bunu içirsənsə, edirsənsə, bu xoşbəxtlikdir. Bunun üçün Zar qardaşımız, Allah sənin Kəbə ziyarətini qəbul eləsin. Allah sənin həc ziyarətini qəbul etsin. Mən bunu Kəbəyə ziyarət, həcə ziyarət kimi bilirəm. Allah ruzini, bərəkətini versin. Dəyərli izləyicilər, qeyd etdiyim kimi Zar qardaşımız dünən bizim hesabımıza 600 manat vəsait göndəribdi. Ki, Firuzə xanımın sünnətinə, yəni övladını kiçik sünnət etdiyi bildiyiniz kimi Zaur əmisi kirvəsi oldu. Bu da qoy Zaur əmisindən bir hədiyə olsun. Qardaşımız göndərdiyi 600 manatın 50 manatını maşınımıza yanacaq pulu göndəribdi. Yerdə qalanını soyuducu və ərzaq məhsulu alınması üçün. Soyuducumuzu 560 manata almışı yol pulu ilə birgə. Yəni bura gəlməsi üçün 20 manat yol pulu vermişik, çünki bura Tərtərin kəndidir. Və yerdə qalan 90 manata isə soyuducumuzun içərisini doldurmaqdan ötəri ərzaq məhsulları almışıq. Həm də Təranə bacımız bizim hesabımıza 3000 rubl yollamışdı ki, Rəsmiyə xalanın ailəsinə, Firuzə xanımın bir də Türkan balanın ailəsinə ət alınsın. Elə Təranə bacının da göndərdiyi vəsaitlə soyuducumuza ilk olaraq 2 kiloqram mal əti almışıq. İndi özünüz izləyib hər şeyi görəcəksiniz. Firuzə xanım, xoş gördük. Allaha şükür. Ay sənə qurban. Oldun müsəlman? Canım qurban. Oldun müsəlman. Nə tərsiniz? Sağ ol. Yaxşısınız. Allah köməyinizdə dursun, Ayşən qardaş. Sağ ol. Var qardaşım da, sən də. Bütün səbəbkarlarımız elə bir bütün cənnətin qapılarını özləri ilə bizə açdı. Allah köməklərində dursun. Dəyərli dostlar,
Kurban olum. Allah köməklə. Valla, mən bir söz deyirdim. Bəlkə də məni qınırdınız ki. Niyə? Yox, Erşən, düz danış. Amma xeyirxahlıq eləyən insan baxmır qazancı nədir, baxmır gəliri nədir, xan oğlan. Sən də xeyirxahlıq eləyə bilərsən, 1 manat. Bax, bu Qniyaz qardaş ki var, pereşki satan qardaşımız. Bu günləri 3 ailə üçün, hər ailə üçün 2 manatlıq pereşki yığıb ki, bunu da mənim adımdan ver. Allah bilə vəzir. Allah qazancı, Allah bərəkət versin. Deyə, balalar yiyir, qadaların alın bunların, başına qonun bunların. Allah cibinizi bərəkət versin, Allah qazancınızı bu mənim. Sizə qurban olsun, Erşən əminiz. Sizə qurban olsun. Allah nar qardaşın da, Allah ümumiyyətcə bizə köməkliyə eləyən qardaşlarımın, Allah hamısının qazancın bu eləyətini. Boruş dağayla səmişəm, Allah hamısının nəsələ demək, cənnəti yenə deyirəm, özləri öz əlləri ilə qaçdılar üzərində. Allah köməklərini də... Bax, bilirəm ki, kartofdan əziyyət çəkirsən. Sağ ol, qazan. Əziyyət çəkirsən. Allah, o produktu da, bizə alıq gətirən səbəbkarlar da. Allah hamısına kömək olsun, Allah hamısını darına. Sağ ol, qardaşımız, kirvəniz. Sağ olsun. Sizə qurban olsun, Erşən əminiz. Nə qədər şeyləri? Allah köməkdir. Görsən nə gözəl insan kirvədir. Bax, deyir ki, qoy mənim kirvəmin soyucusu olsun. Allah köməkdir. Allah sənin qazancını bir verib min qat əvəzini versin. Allah içi siz qarşı. Allah köməkdir. Birbirimizin, tərana birbirimizin, bəlkə də ürəyinə qalmışdı ki, Firuzənin soyucusu olacaq. Biz də şikir qalara mal ətlanmışıq. Allah yenə deyirəm, qazancınızı böyle eləsin. Allah köməkdir dursun. Gid, buna evə git. Kitaba baxım, gönlər. Allah'ın qafəcəsi qat əvəzlərini versin. Ya mənim balalarım... Üzür istəyirəm. Elmira bacımız ətin pulunu göndərib 20 manat. 3 aliyə, hər aliyə... Allah köməyində dursun. Allah əvəzini versin. Elmira. Allah Elmira bacımızın da, anamızın da, Allah hamısının köməyində dursun. Allah əvəzini versin. Bu yay bu balalar sərin su içəcəklər. Bu yay bu balalar da sərin su içəcəklər. Allah haqqı. Sağ ver bana. Bir dənə var. Sağ ver. Hay Allah, hay Allah. Şükür gördüyünə ya Rəbbim. Zal qardaş, Allah sənin babalarını saxlasın. Hay can. Gəlir. Odun nə idi sənin qadan? Erşən əmi çox deyirsiniz. Hə? Ora bax, bıçaq o qadan içindədir. Adlığını çıxar. Bakın, niyə dəm sizə isti pirəşki göndərim. Sağ olsun, Allah min qat əvəzini versin. Allah sizin də, onun da, ümumiyyətcə bizə səbəbkarlar, kim ki, səbəbkarlıq edir, Allah köməklərini dursun. Allah köməklərini. Sağ yoxdur sizdə. Alə. Görün sizə nə qədər aynı onu alıb Erşən əminiz. Görün nə qədər aynı onu alıbdır. Mərişkəm belə qədər. Siz kesin bu cəhə, kesin bu cəhə, uşaqları sərgənə yığ bura. Şəhə, oturmuda. Boy cəhə, keçin, yığ qədən al. Ya gör, Zahra'nın sana neler aldı? Gel. Allah min qat əvəzini versin Zahra'nın. Allah köməklərində dursun. Allah bu oruçlu ayını istəmişəm. Allah hamısının qazancını versin. Allah ciblərindən min bərəkət versin. Allah köməklərində dursun. Pirəşki kəməkləri gözsün. Siz bir işləyə qalq, çıxın çölə. Hə, çıxın çölə. Qaraqqaza deyməsində sizə. Hə, çıxın çölə. Aldım, mən gəlsin gəl. Sizə də su, hər şey verir ya. Bir işləyə səbirli olun. Ya Allah. Ya Allah. Zahar qardaşın.
bu hayatta ne arzusu, ne isteği var ona getir ya Rabbim. Amin. Allah amin. Bütün bazı kardeşlerinin ne niyetleri, ne arzular varsa Allah hamdini kabul etsin. Niyetleri. Kaç bir Hay Allah. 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 Hay Allah bizlere kim köməkləyir? Allah köməyə min dəfə qat dəvələyir. Ha, deməli Firuzə. Dəyərli izləyicilər, Firuzədirin köhnə soyuducuları var. Yaxşı da demək olmaz, pis də demək olmaz. Qazı zadı yoxdur. Onu da aparacaq. Bəs gör bəyək quşun çiçəsi. Bəli, maşınla. Onu da aparıb təmir etdirib Leyla xalaya verəcəyik. İnşallah. Cəsarətdə də vardır, cəsarətin ki, bundan cəsarəti ki, ələ gəlmir. Belə də ki, ələ də gətirmək olar. Müəyyən evlər var da, dəyərli izləyicilər. Elə evlər var ki, məsələn, orada müvəqqəti olaraq köhnələri təmir edib işlətmək olar. Sizdək ki, qalsın, heç kimə vermiş. Yox, o keçib gəl bizim balansımıza. Onu gəlib sizdən götürür, aparır. Gəl, burası çəkin, nə verir? Çəkin, gəl. Qazıdır, nə xarakdır, təmir elətdirir, gerəkli çəkilkəndə Leylə xala var ona. Və yaxud cəsarətdəkin alıb, təmir elətdirir, kiməsə verəcək. Yəni, bizdə yer dəyəkliyi olur da. İndi bunu sizə Allah qoysa, burada bir müddət çıxın sonra təzə evinizə aparacaqsınız. Allah qoysa, hay Allah. Zaharmanda kirbə oldunuz, evinizin içindəki zahar kömək eləyəcək. Hə, indi siz bir dənə bayra çıxın uşaqlar. Zahar qardaşımın Allah min qatıda bəzini verir. Gələ, bax, mənim bu Hüseyin Miksevindədir, bax, bu günümüzdə. Allah min qatıda bəzini versin. Allah bütün bir də kimlər ki, səbəbkarlıq edir, Allah həmin, hamısının əvəzini versin. Bunun altını seçək gələk. Yox, niyə seçsin? Yox, niyə seçsin? Yox, niyə seçsin? Belə lap yaxşı. İnşallah, Allah. Bir dənə səndən qardaşıyam xayir. İcazə versən onları özüm yığım. Yox. Özüm qalabildi, vəziyim. Bəs. Sonra dərsən ki, mənə verişən qardaş. Bəlkə mənim xarakterim aynı verişən qardaşım. Ən böyük arzumdur ki, hər səsin soyducusu dolu olsun. Bunda da yox. Siz çıxın bayraq. Hə, çıxın çörək. Han olar. Bax, bunu saxlayırsan. Bu taxtat da, havası Allahın köməklə başqa yerə aparanda o taxılığını aldı. İnşallah, o Allah o günü də bizə görsətsin ki, ay Allah. Elşan qardaşım Beyqəsdən gəlsin, deyəsin ki, sizə başqa sürprizim də var. İnşallah. Allah bax, bu sürprizlərdən bizə çox elədən. Amin. Allah əvəzim. Hə, ətimizi kim almışdı? Ətimizi. Tərənəm bir yoxsa başqa bir yox. Elmira bacım, Allah sizi həmişə var eləsin. Bunu qoyduma baxma, bunu 2 saatdan, 3 saatdan sonra taxarsın. Mən sadəcə soyucumuzu dolduruyorum. Bax, bu getdi ətimiz. Şükür yaradanım. Şükür, ne şükür, bəs nə? İndi burada məni izləyicilərimiz qınayacaq, qoy qınasın. Nə qədər tənqid yazsanız, şirin qəbul edəcəm. Çünki soyucuya görə müəyyən məhsullar var ki, biraz bahadır, yəni kalpas almışam, sask almışam, uşaqlara yoğurt almışam, simetan almışam, skişon almışam, bilirəm, kasıb alədi, ət dalmaq olardı. Amma qoy elə bir dəfə də olsa, bəlkəm də bunların indiyənə qədər ömründə soyuducularında açıb görəcəklər ki, soyucuda hər şey var. Həqiqətən də ilk dəfə. Qoy nə olar, həyat fanidir, həyat qısadır. Heç olmasa bir dəfə, indi qurban olmalı Allaha, hələ ki, inanmıram, bizi kimi siz də soyucumuzda yoğurt görəsiniz. Biz də görmüyük, indi görmüşük, görürük, amma görməmişik. Soy yoğurdun, simetanın nə olduğunu görməmişik. Ən böyük arzımız o ki, televizorda baxanda ki, soyucunu asırlar, içində adam şişmişdir, adam mən də şişmişəm, ona görə də mən sənə qəşəng başa düşürəm. İstəyirəm sən də bir anlıq olanda baxasan ki, Allah, soyucun doğru, həm də qoy bərəkətli olsun. İndi izləyicilərimiz nə deyəcək deyirsin, qadasın onları. Heç kimdən də intiməyəcəm, küsməyəcəm. Qardaşlarını bol eləsin. Deməli, 90 manat 40 filizə soyucumuzu yol pulu ilə birgə 500, 460 manata almışıq. Yerdə qalıbdır 90 manat.
90 manatında 50 manatını ərzaq paketinə vermişik. Yəni bax burada bu paketdə nə varsa buna 50 manat vermişik. Bunu sizə kərə göstərirəm. Siz bizə inanırsınız. Bəzi dinləyicilərimizə. Mən yer göyə qədər inanmıram. Hə, bax bu deməli dadan alım. Bu 50. Hə, bu 50 manat. Baba bu içərisində indi nə var onu çəkilişlə görəcəksiniz. Çünki orada yazılanlar oxunmur. Uşaqlar bir dənə bayraq çıxın siz. Hə, han oğlan bunu sən tutarsan məndən yaşlı balacasın. Ay, bu günümüzə şükür. Zəmanət kağızıdır. Ay, bu günümüzə şükür. Allah haqqı, Allah and olsun deyirəm. Bu günlə yaşın. Yaşın qardaşı, niyə mən belə fəcələt edirsən, ayaqlarına atıyorum. Dur, qoy mən deyirəm. Mənim ən sevdiyim işdi qadan alın. Allah deyir, təsirlərini çağırır. Allah da al qardaşım, yaşın qardaşım. Kim İnsanların xidmətçisi olur. Qurban olun, ne nədir? Mən bunu cənnətim üçün edirəm. Vallahi elə cənnətin qapılarını özünü də ödəlinizlə açdınız qapıları özünüzə. O dünyada bu mal lazım olacaq. Şükür, siz də bunlar sərdən su içəcəksiniz. Aman doktor, elə bunu suabı mənə içəcək. Haydi arkadaş, Allah senin min kat sevdiğini versin. Ne kadar Allah gece de dua edirəm, günüz de. Allah öz sesimizi işitsin, hay Allah. Hüseyin, görsən mi? Bak bu Hüseyin, Zahat babanın, Zahat eminin sənə sünnet edir. Şahlar, qadanınızı alın. Bir dənə gedin, hayır. Şurada oynayın. Şurada oynayın. Şurada oynayın. Şurada oynayın. Şurada oynayın. Gidim öyle, ne mamam bu? Açık koy, istedi hava. Bu pencere olmaz. Oran da sıkı, çok istedilenmiş. Hava da istedi. Yine sözle, gelip arada bir bakacağız. Gelip soğuk bir yönete saklayarsan. İnşallah. O gün olsun ki Allah. Hamımızın canını sağlasın. Allah şat haberlerimizden gözünü işledi. Bayağıdan gelen de herkesin en güzel bir kadın görmeyi. Hakkalı yüreğe bakıyor. Böyle ne kadar böyle bir kadın sevilmiş. Bir tane uşaklara imkan var. Şurada çalış. Dura, dura. Sen problem yaradır. Dura, dura. Dura, dura. Dura, dura. Ya Allah sen özün git baba. Bu gününe şükür. Ben min şükür, min şükür, min defa. Allah min kat evladını versin. Allah Allah'ım min kat evladını versin. Her ora su koyulanda, her ora çörek koyulanda, her ora yumurta alıp koyanda, neyse bir şey koyanda Zahar kardeşimiz yardımıza çözecek, Yerşen kardeşim yardımıza, Allah kimler ki sebep yanar edilir. Onlar yardıma çöz. Diyeceğim Allah, min şükür, Allah hamısının kazancını verir. Pulunu Zahar kardeş gönderse de sistemi mənim verir. Elim o kadar yüngür. Ne kazanalım? Valla elim yüngür. Buran hakkı elim yüngür. Allah min kazan verdiğini verirsin. Allah borçlu ayı, Allah borçlu ayı hamıda kömək olsun. Allah kimin ne niyeti, ne arzusu varsa Allah hamısını yerir. Belə nəsə deyir, həyata keçsin. Sağ ol olsun. Heç vaxt sözü boşalmayacağım. Yo yo, inşallah. İnşallah. Həm işte baxarsan ki, doludur. Baxalım. Ana kimi sevinə istəyir. Bravo. Analara qurban olun, anaları. Bütün Allah analarımıza qurban olun. Anaların balaları acı olanda analar nə çəkdiyini görmüşəm. Heç bir ana balasını yanında utanmasın. Deyə, bax bunlar uşaqlar, gəlin qadanıza alın. Gəlin bura. Gəlin sizə qurban. Hələ gəlməyin. Qoy soyucuyum, soyucuyum. Hə, hə. Gedin. Hələ tələsdiyimdir. Məni tələsdiyimdir. Soyucuyumuzdan sonra anan özü verəcək. Hə. Siz də bilməm, yumurta yoxum var, yoxdur. Yox. Yumurta da aldım ki, qoy mənim
Firuze bacım ortada değil de. WhatsApp telefonu var sizde? Var. Bir tane bunu şekil çekip saklayarsınız yaddaşınızda. Evet, yaş. Hayatı da. Koy olmayanlara uza Allah kısmet eylesin. Amin. Allah uza Allah koy bu yıl bize elə bir imkan versin ki 100 ailəyə soyuducu Allah verir. Amin. Allah eylesin. Allah öyle kömək olsun. Yəqin ki Allah bize bugünü kısmet eylesin. Allah kimleri ki yoktu. Allah onlara da kısmet eyler. İnşallah. Yapsalım. Şöyle de oynayın. Aklına gelersin. O zaman gelin şöyle. Bak Firuze bir kardeşin şu. Hatırımı istiyorsan. Yani bir tane katilimi istiyorsanız kardeşim. Bir tane kahit edeceğim. Bak soyducumuzu hemşe sen gelin sakın. Sen bizim ailemizsin. Ne böyük ailemizin üzmüsün. Başarışı sen öyle bir Seyyid İntiqam Əmirinin bir əzizsin. Sen öyle bir mətanət bazının bir əzizsin. Sen öyle bir zaurun bir yaxınısın. Qadasın alın hamısını. Sen bizim böyük ailemin üzmüsün. Bizim de tələbimiz, kahitimiz yok ki her şey korunsun, saxlansın. Amin. Bəsnədir. Uca Allah heç vaxtı bu soyucunun için mən bir dakika qamada tanışıram deyirəm keçən səfər o siz gələndə çəkilişə deyirəm mənim üzüm gəlmir də həqiqətən qamada tanışıram gedən bir də bütün o izleyənlərdən deyirəm mən. Biraz güvenəməsi var idi həkim deyirdi ki kəsilməlidir imkan olmadığına görə yəni onu eləyə bilmədik dedim Allahın bu dərgahına qurban olun görə Allah ödü Elşan kardeşimi səbəbkar elədi. Elşan kardeşim öz diliyle dedi ki, bu uşaq müsəlman olur. Dedim, yox. Deyə bilmədim heç də. Səhərdə də Zahar kardeşimin Allah köməyində dursun. Allah min qat əvədini versin. Bir verir, yenə deyirəm, min qat əvədini verir. Sizin verəcək də. Ki, mənim uşağımın müsəlman olmağında onun səbəbkarlıq elədi. Elşan kardeşim səbəbkarlıq elədi. Bütün hamısı səbəbkarlıq elədi. Allah kimlər ki səbəbkar oldu deyir. Allah min qat əvədini versin. Görsən onun mənim nitqimə gətirən Allah deyir. Allah haqqı, Allah elə bir şey eləyəcək qardaşım. Sən maliyyəməmsin mənim şu an kəsirməyin. Nəfədir, elə bir ürəyinə damlışdı həqiqətən. Bu elə bir var Allah tərəfindən bir möcüzə kimi o yarandı. Sağ olsun, Allah köməyinizə dursun. Yeri göy yaradan Allah. Dünən axşam Qədir gecəsiydi, düzdür, mən o yana qalmadım. Ama həmişə oturanda da duranda da oturur. Hər həmişə yanı dua edir. Qalsan daha gözəl olardı, daha bərəkətli olardı. Hələ sən qalmamsan bunu Allah sənə yetirir. Gör qalsan. Niyə? Həmişə bir gecə Allaha görə yuxusu qalsan Allah nə qədər bərəkət verir Firuzə. Bilmirəm, yox Allah. Hər sübhdən olanda, gecə axşam düşəndə həmişə dualar edirəm. Bax səhər yağdı, sana yağdı, şirniyyat bişirərsən, nə bilim? İnşallah. Uşaqlara pro bişirərsən. Başını. Çox, Allah qoysa biz gedəndən sonra uşaqlara verərsən, hərəsində bir dənə almışam. Mangal üstü sasqadır. Allah köməyindədir. Bax, toyuqudur. Bunu soyucumuza görə almışam. Hamısı da zar qardaşım və sakinə. Allah yenə deyirəm. Min bərəkət, min dəfə belə əvəzini verir. Deməli, 20 manatlıq 20 kilogram kartofdur. 20 kilogram kartof. 10 manatlıq da qarışıq... Meyvə. Dəmizi dəyək var. Hə, kapsi, 20 manatlıq kartoflu teyxa, 10 manatlıq, 20 manatlıq da meyvə ilə pomidor xiyardır. 20 manatlıq da pomidor xiyardır. Bak, bu da çolpasıdır. Çolpan olanı ümumiyyət, sən bir şey Allahın izni ilə qoyarsan buz panıya. Gördün də ki, bu çox şeydir, örgətmək kimi olmasın qazanaların. Bak, beləsinə qoyarsın. Niyə? Sən mənə böyüyüm, sən nə desin? Bu bacım kardeş kimi deyirəm. Bəs nədir? Bak bu kalpasadır. Bunu yine dilimi değerli izleyiciler. Koy hem uşaqların ağız dadı değişsin hem de bir soyduzumuza Allah daha da bereket versin. Heç kim bana... Min bereket. İskiş olmalı kapı. Balalarını... Seher seher uşaqlarına verersen balalarını koyun. İnşallah. Zalemsinin bir... Allah köpürler olsun. Sizin de Allah'ın da. Ketçup bak. Makaron demliyersen veya makaron süzdürersen de etimiz de var. Elmira bibiyi Allah can sağlayır. Allah atasını alır. Allah ömür uzun eləsin. Allah min qat əvədini versin. Makaronu dəmləyərsən, süzdürər də bilərsən. Dəmləyir. Üstündən keçi var, uşaqlarımız ağız dadı ilə yesin. Qadan ağarım. Mən sənin qadanım. Allah belə, bütün o yenə deyirəm, bizə səbəbkar olur, belə səbəbkarlıq elə. Allah köməyinizə dursun. Bax, bunu qoyuram.
Qoy soğudurlar, tamatımızdır. Sağ olsun. Çox ağır şeylər də yığma bura. Şordur. Uşaqları səhərsə, verirsən balaların qoy. Şordur yesinlər. Hə. Bu da şirin quşlardır. Bunu da götürür, rəhmət olmasa. Mən gedəndən sonra bunu verirsən uşaqlar Allahın izni ilə soyucunu dediğim kimi. İndi saat verir, birin yarısıdır. Saat 4-də taxarsınız. Saat 5-də taxarım. Nə qədər geç taxsanız xeyriniz. Hə, yox, geç taxarım. Şimdi baxı deyirəm, onun yerimiz də var. Hə. İndi bunun birini pomidor xeyarını həm yerimizə gələdim bura. Deyirəm, vaxt var idi, bayaq rəqəmə də deyirəm. Elə burada elə belə söhbət edirəm, deyirəm. Vaxt var idi ki, indi düz deyib Allahın möcüzələrindən danışıram. Deyirəm, vaxt var idi ki, bir yana tikə çörək tapırdım da, yana nə fəhlə idi, yana məktəb oxumamışam. Bir əlimdə sənətim olar. Quran and olsun, tapşırıram, kimin deyirəm nə işi olsa, yana maddiyyətin fəhləli işi, ya bu oldu. Gedib 5 manat, 10 manat qazana. Keçən əvvəl deyirəm, getmişəm mamam gilə uşaqlarla. Deyirəm, bir tikə çörəyim yox idi ki, uşağıma verəm. Getdim mamam gələ, orada heşmək yanısı deyilə də tanımırdım, Allah köməyiniz atsın. Mənə dedilər, niyə o Yaşan Mustafa evvədə, yəni niyə ona müraciət eləmişsən? Dedim, valla üzümdən gəlmədi. Həqiqətən üzümdən gəlmədi. Getdim namı qardaşımın, Allah köməyində dursun. Allah çiftdə gündən deyirəm, Allah ona səbəbkarımız oldu sizə. Allah köməyində dursun. Eləm ki, bir it kimi, o it ki balalarının yanında, İraq balalarının həririk. Eləncə, getdim uşaq hava istədə, getdim namı qardaşımın qapısına. Ağladım həqiqətən, danışmaq istəməm. Dedim ki, namı qardaş, mən balalarıma biraz köməkli elə. Dedi ki, nə köməkli? Dedim, çörəyim yoxdur ki, mən bir tikə çörək tapıb verəm. Yenə deyirəm, Allahın bu gününə şükür, ay Allah. Düzdür, heç vaxt naşükür olmamışam. Bir tikə çörəyimi tapmışam, həmiş şükür eləmişəm. Şükür. Şükür Yaradana çox gəldim. Dərinliyə getməyə Firuzə xanım, qoy siz rəzlərimizi bu günləri köyrətməyək. Uca Allahımızdan gəl onu arz edək ki, soyducumuz həmişə bax belə içi dolu olsun. Qapın aşqadan alara. Sevinəm, nəsə. Qoy bizim zahar qardaşın həmişə ruzisi dolu olsun inşallah. Allah min qat əvədini versin, ay zahar qardaş. Min qat əvədini versin. Mənim deməyim elə belədir. Allah görür. Allah sənin min dəfə əvəzini versin. Bir verimdən min qat əvəzini versin. Allah hamınızı, köməyinizi. İmamiyyətcə bizə Elmirə anamızdır. Elmirə anamızdır. Allah hamısının, bax belə deyim, ciblərini dolu eləsin. Amin. Allah əvəzlərini versin. Bir dəfə veribsən, Allah min qat əvəzini versin. Amin. Hə. Sağ ol, minnətlərəm. Hə, uşaqlar. Gəlin. Allah köməyinizdədir. Gözləyin, tələsməyin. Gəlin, çöldən gəlin, deyin, ana, mağa sok verir, yoğurt verir. Ana da sizə soyduzdan yoğurt verir, sok verir, meyvə istəyin. Oldu, gəlin, indi gəlin. Gəlin istəyin anamızdan. Uşaqlar, gəlin. İstəyin verir. Sən qədərin qədərin. Bak, gedin, görək, ananız sənə verir. Bu mənim gözlərini verir. Uy, maşallah. Sağ ol, anam. Hə, sən də git. Alam, ver. Xoşbəxt saniyələrdir bu. Hə, indi yoğurtlarını da ver. Yox da verim, nə? Hə, hər əsinə yoğurt da ver. Xoşbəxt saniyələrdir bu. Bu video nəinki kimi, 2 milyon baxış baxılmalıdır, amma baxılmır. Hamı alqış tökün ki, bax bu günkü günümüzü bizi sevindirdi. Allah hamısının köməyində dursun. Allah, min qat əvəzini ver. Kokalarını da ver, kukuruzlarını da oxşu yeyərlər. Sonra kalfasa çörək verərsən, sasika kalfasa verərsən, pomidor xeyarla da. İnşallah, Allah min qat əvəzini versin. Analar. Allah, bu günkü gündən istəyirəm, kimlərin nə arzuları, kimlərin nə niyyətləri var, Allah qəbul eləsin. Amin. Lənət yezdər, lənət yezdər, lənət yezdər. Allah kömək olsun, Allah hamıya kömək olsun. Ay Allah, kimlər darada, kimlər xəstədə, Allah şəfalarını versin.
Allah bütün hamını uğurdu, sizin yetin Allah. Mənim de balalarım içində. Allah bütün hamıya kömək olsun, ay Allah. Bugünkü günden istəmişəm. Allah bugünkü günü mənim balalarım özü kömək olsun. Allah min qatı verdin versin, ay Yaşan qardaş. Allah ayaqlarına, bax, min dəfə deyirəm, Allah ayaqlarına qüvvət versin. Sağ ol. Bey bərəkət versin. Sağ. Bir de xahiş edirəm, həməşə rol arxasında oturanda ehtiyatlı olun, ayaqlarınızın altında. Baş. Bir de geri. Qurban olun. Sağ da ol. Bugündən belə ürəkli gələcəm. Ona görə ki, da biləyirəm ki, gətdiyim ərzağın saxlamağa yer olacaq. Baş üstünə. Valla belə piçmasını birdən adam istəmir. Deyirəm, ay Allah, bu 2 kilo əti aparacağım, bu yayın günü bu nəyini yiyecek. Məcbursan ki, 2 kilo əti bir dəfə pişirəcəm. Amma indi əhyalındır gələrəm. Vesibətlə də gətirib verib gedərəm. Qurban olum. Sağ ol. Allah sağ ol. Bu qatə vədini versin. Var olun. Nə oruç tutmuşansa, balanda sən də imam məyətcən, nə kimin ardılarla həyata keçdin. Amin. Amin bacı, amin. Sağ olun, sizə canım qurban. Sağ olun, qadan olun. Allah min qatə vədini verir. Ah, dəyərli izləyicilər. Deməli, indiyənə qədər bizim videolarımıza dislike verən tapmışıq. Sən demə Türkan balaymış. Türkan niyə biri eləyirsən ki sən? Niyə biri eləyirsən ki sən? Niyə bizim videolara dislike verirsən? Hı? Ha. Tapdıq. Yerində tapdığı. Deməli oturmuş burada hər gün videolarımıza dislike verilmiş. Düz eləyikdə verilmiş. Ona görə düz eləyir ki, niyə Erşən əmisi bunu həftədə 2 dəfə gəlib görmür çəkmir? Bax, hansı videoda Türkan var, ona bəyənmə verir. Ha. Yaxşı eləyirsən. Sağ bugün hər vaxtınız xeyir, necəsiniz, xoş gördük. Sağ ol, xoş gəlin olsun, sağ ol. Bugün sizi narahat eləməyə gəlmişik. Ona söyləyir, ona söyləyir. Xoşdur, narahat eləmirsiniz. Narahat eləmirik ki, Türkiyə. Xeyir, xeyir. Qada görmə. Əli dolu, əli boş deyilmə. Bunlar, boş dolu birində qoy bura qadana. Gündə gəlsən, elə bu qız üçün xoş. Deməli, Türkiyəm bala. Ay, Türkiyəm bala. Yavaşca tokuluş. Elmura bibi səni çox istəyir. Elmura bibi səni qoyuram. Salam söyləyir. Yaxın qoy, yaxın qoy. Elmura bibi 20 manatlıq mal ətini deyib. Al qoy Türkanın. Türkan çiftdən xoşdursan da sən. Çiftə yeməyə. Hə, çiftdən xoşdur da bu. Hə, ona görə də Elmura bibi deyib ki, qoy Türkanın anası ona çiftə pişirsin. Amma deyib bir kasada mənə əvəz yesin. İndi yeyə bilərsən. Yə biləsən bir kəsə var. Hələ deyə fuqarın payında Türkan yesin. Oho. Oho. Belə yeyəndir, yox. Qniyaz əmin, Qniyaz qaqan. İsti-isti pirajki pişirib. Deyib ki, qoy Türkan da yesin. Bunu belə yeyə aşıb görüb. Sağ olsun, sağ olsun. Əl üstü. Fuqar, əl üstü onu belə yeyə görüb. Hə, getdik. Şamaxı rayonunun Göylər kəndindən Əziz Alı əmin isə, Əziz Alı əmin isə. Deyib qoy mənim Türkan balamın, qoy mənim Türkan balamın. Evində hər şey olsun. Onun üçün də bizə 1000 rubl göndərib ki, qoy Türkan bala, bax, bax, Türkan. Nələr yoxdur. Satsan bir aylıq, bir aylıq kreditini bağlayarsın. Allah sana sənin özünü Allah canını sağlar. Sağ ol, sağ ol. Hər kəs kimin burada əli var, mayası var, Allah onun ömrünü uzun eləsin. Sağ ol. Ruslan, yaxından götür deməli. Allah kömək. 20 manat dəyərlidir də. Bax, bu paketdir. İçərisində açmıram nələr var. Şəkər tozu, yağı, duzu, makaronu, şirniyyatı, qereçkası, çayı, yumru düyüşü. Sağ ol. Bu, deməli, qeyd etdiyim kimi, Şamaxı rayonunun Göylər kənd sakini Əziz Alı əmin tərəfindən alınıbdı. Allah görmək olsun. Və bunu kim alıbdı Türkan? Allah vəzirləksin. De bilək. Kim alıbdı görən bunu? Deyirəm. Bunu da alıbdı, bunu da alıbdı. Masallı sakini Milanə və Rüstəm qaqaların. Allah nə qədər onun qaqası var. Allah uzun eləsin. Adam Türkan ha. Həm yaşa onların cilin dolu eləsin. Türkan, adam sağa xainlik çəkirir. Bizə niyə? O qədər qardaşın, bacın, əmin var ki, adam bilmir. Heç sənin var belə əmin? Yox, yox, yox. Bu qar, sənin var. Gör nə yiyir, heç. Belə bir xurma yiyir. Allah babası var. Belə bir xurma yiyir. Hər kəs buna kömək edir, o var. Hə, bu da deməli... Allah köməklər olsun. Nə yiyin mi sən xurma? Milanə və Rüstəm balamızın... Çək də, olmaz, belə bir... Allah Allah çəkirik. Hə, görə Milana ilə. Milana balamızla Rüstəm qaqası Türkana nə alıbdır? Yəni Rüstəm də Milaniyə də maraqlıdır ki, görə Erşən əmisi nə alıbdır? Hə?
Kukuruz bu kara vermişsin. Kaç senli bu kara vermişsin. Namuslu oğluyun ya, oğlu şey. Ama bunu benim vereceğim, bak onu kırtırta. Değil mi? Biri geçsin. Değil ya. Kırtır. Ölün kırak kız. Ölün yedi ha. Şey kız. Ayrı duzlu bir çeyniş. Saksan bir daha pişon. Cip sahası yediğin oğladan yakşıydı. Kartof tipsi var ya. Koş diyor. Ben ölür he. Yok, bilmem bir şey valla. Ha. De bak. Şarkı al beni, al beni. Yani diğer al beni. Al beni ye. Diğer al da mı yani? Türk yok. Almışam bir yaşayanlarında. Soy değil ha. Şehri sular. Ay yaşşşş. Allah ömrünüz. Öyle sular da koşturun. Ha koşturun değil ha. Kaşek, kumdaklı çeynikler. Ama sen de ona dislike verme. Sinikiz. Her şeyden ileri kalmalı. Bu da aile kökelerdi. Tamindi. Ne takır şükür. Bu da şirin koca. Biri bu karın biri tuşan. Mal aldım, mal yok. Mal aldım böyle. Problem de şirin kuş. Biz şirin kuş değiliz. Ona aslında şey dediler. Neyse. Seni yürüyecek. Biz de içeride yürüsünüz gidelim. Sağ ol, Allah ömrünüzü. Sağ ol, vaktimiz azdı. Allah gönderenlerin canını sağ olasın. Amin. Ömrünüzü versin. Allah sizin de canını sağ olasın. Ay can. Geniş sözü. Hep sözleyeyim. De. Murat. Telefonu ver. Ne? Hadi telefon alabilirsiniz. Telefon. Telefon işletebilirsin ha. Güvenli ver telefonu. O kırılıp yaxşı Türkan. Qoy göndərilən sənə göndərilən pulları yığaq. Bu dəfə gələndə telefon alıb gətirəcəm. Oldu? Nömrəm var? Hə, var. Var nömrəsi? Yaxşı, bu dəfə göndərilsin pulları. 250 deyirsən telefon. Hər qiyməti var, 300 manat. Hə, pul düzəlsin qadana. Düzələndə də bu dəfə telefon alıb gətirəcəm. Bu dəfə telefonla gələcəm. Sağ ol, qadan. İki telefon, həm də bir telefonla dizlayıb verirəm. Amma bu deyir, bəs eləmirsən. Bir ləvə vuqar edir. Vuqar bilsən, bu qoca qurt deyil, köhnəni qoca qurt. Qadalar, mən başım çıxır, o pis bir şeydir, yoxsa mən üçün. Biz elə yardım elədiyimizi elə çoxub dizlayıb verir. Zarafa dedilər, yapışdılar yaxşıydı. Sən yaxşı. Bu idi. Girmədən heç nə. Ay zarafa dedilərəm də, nə zarafa Türkiyəndən özüm Türkiyəni beyinə. Sən yaxşı, qəşəng. Nə Zarafa da yazı bilmir mən. Nə bir də ona baxırsan siz? Yox, baxıram. Harda varsa? Telefonda. Kompüterdə. Wi-Fi var burada. Hə. Deyirəm, niyə mənim mamam məni burada? Qara qonşu açdı mən tərtərdə. Mamam səni tutur deyirsən. İstəmirəm o deyəm adı oraya gedir. İnternet yox, yol yox, işıq yox. Yoxdur. Yox. Şəhər mi? Ola bir şəhər. Tərtərin kəndləri olur bir qədər şəhər. Hava. Hala hava yox. Sizi qısqanmağa başlayıram. Dəyər dostlarım, əziz qardaşlarım, əziz böyük ailəm. Sizlərin hər birinizin qadanızı bax bu oğlan alsın. Videomuzu bəyənin, videomuzu paylaşın. Sizləri bir neçə saatdan sonra dəhşətli bir video gözləyir. Dəhşətli, dəhşətli video. O videoya baxandan sonra da sizləri yenidən bir müsibətli video gözləyir. Bu günlərim dəhşət içində, müsibət içində olacaqsınız. Dünən sizlərə yaşatdığım o qəmli anları bugün sizlərə unutduracağım. Eləməsəm onda yazın ki, Elşən, sən get çobanlıq elə. Bu iş sənlik deyil. Çobanlara eşq olsun. Çobanlıq da bir peşədir. Çobanlığı da hər insan edə bilmir. Yəni çobanlıq odur ki, get mal qaranı saxla, səndən bloger olma. Sağ olun, minnətdaram sizlərə.